Salam, hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Universitet Televiziyasının Xəbərlər İnformasiya proqramı efirdədir. Naxçıvan Dövlət Universitetinin fakültə və kafedralarında struktur dəyişikliyi ilə əlaqədar onlayn müşavirə keçirilib. Tədbirə giriş sözü ilə çıxış edən Universitetin rektoru Ebru Sisayev, Ali Təhsil Ocağının mövcud imkanlarını dəyərləndirib. Bildirilib ki, yaradılan müasir tədris şəraiti hər fakültənin ayrıca tədris binasında fəaliyyət göstərməsi müvafiq ixtisasların tədrisini günün tələbləri səviyyəsində qurmaq imkanı yaradır. Ali Təhsil Ocağına tələbə qəbulunun ilbeil artan dinamika ilə yüksəlməsi və yeni ixtisasların açılması fakültə və kafedraların yenidən formalaşdırılması zərurətini yaradır. Eyni zamanda yeni dəyişiklik ixtisasların təsnifata uyğun qurulmasını nəzərdə tutur. Vurğulanıb ki, əvvəlcədən aparılan bölgəyə əsasən bəzi uyğun olmayan kafedralar formalaşdırılıb ki, bu da dərs bölgələrinin aparılmasına və tədrisin təşkilinə müəyyən çətinlik yaradıb. Nazirlər Kabinetinin müvafiq qərarı ilə ali təhsil müəssisələrinin qəbul yerləri artıq təsdiq olunub. Naxçıvan Dövlət Universitetində bu tədris ilində aşağıdakı yeni ixtisaslara qəbul aparılması planlaşdırılıbdır. Fəlsəfə, marketing, coğrafiya, kimya, riyaziyyat, geomatika və geodeziya, nəqliyyat mühəndisliyi sahələr üzrə, məşqçilik sahələr üzrə, ictimai səhiyyə və tibb ixtisasları bu il Naxçıvan Dövlət Universitetində ilk dəfə olaraq bu ixtisaslara qəbul aparılması planlaşdırılır. Diqqətə çatdırılıb ki, elm sahələrinə və fənlərin tədrisinin keyfiyyətinin yüksəldilməsinə hesablanmış struktur dəyişikliyi professor-müəllim heyətinin ixtisaslarına uyğun komplektləşdirilməsinə imkan yaradacaq. Qəbul edilən qərara əsasən beynəlxalq münasibətlər və xarici dillər, Sosial İdarə Etmə və Hüquq fakültələrinin bazasında iki fakültə, Beynəlxalq Münasibətlər və Hüquq, Xarici Dillər fakültələri yaradılıb. İqtisad fakültəsi ləğv edilərək İqtisadiyyat və İdarə Etmə fakültəsi yaradılıb. Beynəlxalq Münasibətlər və Hüquq fakültəsi özündə hüquq fənləri, fəlsəfə və sosial iş, Beynəlxalq Münasibətlər, İqtisadiyyat və İdarə Etmə fakültəsi mühasibat üsulu və maliyyə, Dünya İqtisadiyyatı və Menecment, Bələdiyyə və Turizm, Xarici Dillər fakültəsi isə İngilis dili və Metodika, İngilis dili və tərcümə, Rus və Şərq dilləri, Roman-German dilləri kafedralarını formalaşdırıb. Tibb fakültəsində də ixtisas uyğunluğu nəzərə alınaraq əczaçılıq və biokimya, stomatologiya, ümumi təbabət və kliniki fənlər, Təməl tibb fənləri kafedraları yaranıb. Yeni yaradılmış kafedralarda professor-müəllim heyəti ixtisas sahələrinə görə formalaşıb. Qeyd edək ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin xüsusi diqqət və qayğısı sayəsində Ali Təhsil Ocağında müasir maddi-texniki bazaya malik xüsusi binalar tikilir və ya yenidən qurularaq müəllim və tələbələrin ixtiyarına verilir. Xarici Dillər Fakültəsi üçün də yenidən qurulan və əsaslı sürətlə bərpa edilən binaların yaxın günlərdə istifadəyə hazır olması göstərilən diqqət və qayğının bariz nümunəsidir. Səadət Əliyeva, Telli Mustafayeva, Akşin Məhrumov, Talih Akverdiyev, UTV Xəbər. Naxçıvan Dövlət Universiteti Təbiətşünaslıq və Kənd Təsərrüfatı Fakültəsinin kimya laboratoriyasında onlayn təcrübə keçirilib. Tədbirdə orta ümumi təhsil məktəblərinin kimya müəllimləri, ali təhsil ocağının bu ixtisas üzrə müəllim və tələbələri, magistrantlar, doktorantlar iştirak edib. Təcrübələr universitetin ixtisaslı müəllimləri tərəfindən həyata keçirilib. Düşünürəm ki, bu həm bizim kimya müəllimlərimiz üçün, həm də şagirdlərimiz üçün çox faydalı bir təlim olacaq. Mən düşünürəm ki, əgər biz şagirdlərə bəzi dərsləri təcrübə əsasında əyani vəsaitlərlə keçərsək, o zaman şagirdlər də kimyadan qorxmaq əvəzinə mütləq şəkildə kimyaya qarşı xüsusi maraq və sevgi yaradır. Orta məktəb kimya fən proqramına uyğun şəkildə təşkil olunan təcrübələr məktəblərin laboratoriya imkanlarına uyğun aparılır. Dəqiq və sistemli şəkildə aparılan təcrübələr müəllim və tələbələr üçün aydın və izahlı şəkildə təqdim olunub. Universitetin müəllimləri Sevinç Kərimova kimyəvi reaksiyanın əlamətləri, sulfat ionunun təyini, İskəndər Mehdiyev hidrogenin alınması, nitratların termiki parçalanması, kalium permanqantının oksidləşdirici xassələri, Pərvin Quliyev yoda formunun alınması, dəmir 3-cü kationlarının təyini, Tolonun oksidləşməsi adlı təcrübələr aparıblar. Naxçıvan Dövlət Universitetinin təşəbbüsü ilə növbəti onlayn laborator təlim keçirildi. Təlimin məqsədi tədris prosesinin tərkib hissəsi olan təcrübə məşğələlərini həm tələbələrimizə, həm də ümumi təhsil orta məktəb müəllimlərinə onlayn şəkildə çatdırmaqdır. Təlimlərimiz davam edəcək. Laboratoriyada təlim prosesinin gedişi üçün lazımi şərait imkan yaradılmışdır. Arzu edən hər kəs təlimlərimizə onlayn şəkildə qoşula bilər.
Universitetin rektoru Elbrus İsayev Ali Təhsil Ocağının laboratoriya imkanlarından, burada keçirilən təcrübələrin əhəmiyyətindən danışıb. Qeyd edilib ki, aparılan təcrübələr mövcud durumda belə tələbələrin dərslərdən geri qalmaması üçün təşkil edilir. Böyük minnətdarlıq sizə qeyd etmək istəyirik ki, universitetimizdə bütün ixtisasların bazasında olduğu kimi, kimya ixtisasının bazası da müasir standartlara uyğun şəkildə qurulubdur. Burada təlim məşğələlərinin aparılması üçün, tədrisin dövrün tələblərinə uyğun qurulması üçün demək olar ki, hər cür imkanlar, hər cür şərait yaradılıbdır. Vurğulanıb ki, laboratoriyada qurulan müasir avadanlıqlar elmi tədqiqat işlərinin aparılması üçün də müstəsna əhəmiyyətə malikdir. Rektor yaradılan imkanları xüsusilə dəyərləndirib və gələcəkdə bu kimi tədbirlərin davamlı olmasına diqqətə çatdırıb. Sadə Zəliyeva, Nərmin Rəhimova, Taliya Akverdiyev, ITV Xəbər. Ali Təhsil Ocağında 2019-2020-ci tədris ilində Tələbə Elmi Cəmiyyətinin xətti ilə yerinə yetirilmiş elmi tədqiqat işlərinin yekununa həsr olunmuş onlayn universitet elmi konfransı keçirilib. 800-ə yaxın müəllim və tələbənin qoşulduğu plenar iclası universitetin rektoru Elbrus İsayev açaraq Tələbə Elmi Cəmiyyətini gələcəyin magistrlarının elmi tədqiqatçılarının yetişməsində mühüm rol oynayan bir təşkilat kimi səciyyələndirib. Tələbə Elmi Cəmiyyətinin əhəmiyyəti təşkilatın tələbələrin elmi fəallığı və dünya görüşünün artırılmasındakı rolu diqqətə çatdırılıb. Rektor iclasının işinə uğurlar arzulayıb. Elmi tədqiqat işlərinin qiymətləndirilməsində elmi rəhbərləri obyektiv olmağa çağırıb. Vurğulanıb ki, düzgün qiymətləndirilən ən yaxşı Tələbə Elmi Cəmiyyəti işi kütləvi informasiya vasitələrində və universitetin elmi əsərləri jurnalında dərc olmaq üçün göndərilməlidir. 2019-2020-ci tədris ili üçün Tələbə Elmi Cəmiyyətinin yekun hesabatı və qarşıda duran vəzifələr haqqında məruzə edən Universitet Tələbə Elmi Cəmiyyətinin sədri, Riyaziyyat və İnformatika müəllimliyi ixtisası üzrə 5-ci kurs tələbəsi Bətülə Əlizadə bildirib ki, Tələbə Elmi Cəmiyyətinin başlıca vəzifəsi tələbələrdə elmə olan marağı və münasibəti müsbət istiqamətə yönləndirməkdən ibarətdir. Vurğulanıb ki, hər tədris ilində olduğu kimi cari tədris ilində də təşkilatın iş planının tərtib olunması və tələbələrlə əlaqələrin gücləndirilməsi kimi məsələlərin həllinə baxılıb, fakültələr üzrə cəmiyyətin sədrləri tələbələrlə xüsusi iş aparıb. Qeyd edilib ki, Tələbə Elmi Cəmiyyəti xətti ilə 366 tələbə elmi tədqiqat işi yazıb. Tibbi profilaktika ixtisası üzrə 4-cü kurs tələbəsi Sürəyya Pərvərişin Aspartam, Dünya İqtisadiyyatı ixtisası üzrə 2-ci kurs tələbəsi Səmə Bayramovanın Naxçıvan Muxtar Respublikasının turizm potensialı, Energetika ixtisası üzrə 3-cü kurs tələbəsi Arif Qurbanovun Kompüter rəqəm idarə etməsi adlı çıxışları dinlənilib. Memarlıq və Mühəndislik Fakültəsinin dekanı Profesor Cavanşir Zeynalovun elmi rəhbər olduğu kompüter rəqəm idarə etməsi mövzusu təcrübə əhəmiyyəti ilə xüsusilə seçilib. Bildiyiniz kimi, keçən ilin axırında, yəni yanvar ayının sonlarına doğru biz Almanya'da kursda olmuşduk, Şahı şirkətində. Orada bütün istehsalat məhz bu aparatlarla apardı. Bu aparatların tam otomatik şəkildə insan əməyi olmadan, insanın daha sürətli və daha dəqiq texnologiyalar hazırlanırdı. Və biz orada olanda texnologiyanın quruluşuna fikir verdik. Və bu texnologiyanın o qədər də çətin bir quruluşu yox idi. Mexaniki hissələr, elektronik hissələr hamısı bizim bazarımız və bugünkü proqram təminatı bildiyimiz imkan verilmiş biz də bu sahədə üstündə işləyəcəyik. Yaradılan qurğuya görə hər hansı obyektin təsvirini yaratmaq mümkündür. Kompüter vasitəsilə təyin olunan kodlar həmin qurğuya kompüter avtomatik idarə etmə qurğusuna göndərilir və həmin kodlar əsasında obyektin vizual təsviri alınır. Konfrans 10 bölmə üzrə işini davam etdirib. Burada tələbələr müasir informasiya kommunikasiya vasitələrindən istifadə etməklə təqdim olunan elmi məqalələrin bütün detallarını, cədvəllər, şəkillər, diaqramlar əyani şəkildə təfsilatı ilə konfrans iştirakçılarına təqdim olunub. Tələbələr məruzələri dinlənilib, müzakirələr aparılıb. Sadə Təliyeva, Nərmin Rəhimova, Akşin Məhərəmov, Taliya Akverdiyev, UTV Xəbər. Bu qədər hörmətli tamaşaçılar, Universitet Televiziyasının Xəbərlər İnformasiya proqramı başa çatdı. Xəbərləri endo.edu.az saytına daxil olub YouTube kanalımızdan izləyə bilərsiniz. Sağ olun, salamat qalın.